Salam əziz 4-cülər, hörmətli valideynlər. 4-cü sinif Namazov riyaziyyat çalışmalar kitabından izahlarımız başlayır. Bu gündən etibarən sizinlə Namazov çalışmalar kitabının 4-cü sinif üçün olan izahlarını paylaşacağam. Kitabın sona qədər video izahını, yəni bu kitabda olan tapşırıqların sona qədər video izahını istəyirsinizsə Sizdən bir istəyim olacaq. Videolarımı baxarsan bəyənin, ətrafınızdakılarla paylaşın, statuslarınızda paylaşın, e, tanıdıqlarınızla paylaşın, olduğunuz qruplarda paylaşın, olduğunuz sosial şəbəkələrdə paylaşın. Daha çox baxış gələrsə, daha çox istək olarsa, daha çox bəyənmə olarsa, söz vermişdim sizə. Həm izən əşyatını, həm, e, həm riyaziyyat dəftərlərini, həm riyazət dərsliyini, həm namaz ov çalışmalarını hər şey istək olarsa, yəni davamı də da gələrsə, namazı qiymətləndirmə testlərinin video izahlarını da sizlərlə paylaşacağam. Bunun üçün sadəcə kanala abunə olmağınız, videolarımı bəyənməyiniz, yəni baharcən həmen bəyənmirəm, mən onsa baxıram da. Xeyr, bəyənilməyən bir video bəyənilməyəcək bir videodur. Zaten ona baxsanda sən bəyənmirsən bunu deməkdir. Ona görə də mütləq bəyənirsiniz, ətrafınızdakılarla paylaşırsınız. Bir məlumatı da nəzərinizə çatdırım ki, Artıq 4-cü siniflər üçün onlayn hazırlıq qruplarımız mövcuddur. Yeni qruplar yaranır. Siz də övladlarınızın ən mükəmməl şəkildə 4-cü sinifi bitirməsini istəyirsinizsə, bildirim təkcə 4-cü sinif e, sinif hazırlığı yox, həm də lisey hazırlığı var. Lisey hazırlığını ən mükəmməl şəkildə bizimlə bitirə bilərsiniz. Yəni liseyə bizimlə qəbul ola bilərsiniz. Onun üçün də aşağıda qeyd olunmuş nömrələrə ə 051 516 6393 nömrəsi ilə əlaqə saxlayıb daha ətraflı məlumat əldə edə bilərsiniz. Onlayn dərs olduğu üçün bir çoxunuz geri çəkilir. Geri çəkilməyin, çünki bu onlayn dərs dediyiniz bildiyiniz onlayn dərslərdən deyil. Mükəmməl şəkildə izahlar var, mükəmməl şəkildə dərs keçirir, hər bir şagirdən fərdi yanaşma var və bir sınaq dərsinə iştirak etdikdən sonra qərarınızı verə bilərsiniz. Çeşəc tapşırıqlara, yəni mövzumuza, mövzumuz ədədlərdir, yəni milyon dairəsində ədədlərdir. Biz keçən il ədədlər haqqında danışmışdıq. Orda nə 4 rəqəmli ədədlərə qədər keçmişdik ki və ə, müəyyən tapşırıqlar yerinə yetirmişdik. Gəlin bir onları yada salaq. Ondan sonra nə edirik? Növbəti video izahda artıq ə, milyon dairəsində ədədlər haqqında danışarıq. Mövzu haqqında, yəni 4 rəqəmli ədədlər haqqında 3-cü sinifdə də məlumatımız var, dərsliqdə də danışmışıq, dərsliyin video izahı var, iş dəftərinin video izahı var. Artıq yetərincə mövzu haqqında danışıb hər dəfə başınızı yormaq istəmirəm. Birbaşa tapşırıqlara keçirik. Görək tapşırıq 1-də nə yazır? Yazır ki, abaqlarda təsvir olunan ədədləri rəqəmlərlə, sözlərlə və açıq şəkildə yazın. Biz bilirik ki, ədədin yazılış qaydası 3 çürdür. Rəqəmlə yazılışdır, sözlərlə yazılışdır və açıq şəkildə yazılışdır. Üçüncü abaqda təsvir olan ədədi rəqəmlə yazırıq. Mən indi başda rəqəmlə yazıb vaxt itirmək istəmirəm. Sadəcə rəqəmlə yazmır, r hərfi yazıram ki, bunu rəqəmlə yazacağam. Neynidir? Abaqdakı ə, aşıqlar belə deyək də, həmin mərtəbə vahidlərinin sayını ifadə edir. Məsələn, minliklərin sayı neçədir? Görürük ki, birinci abaqə baxaq, 3-dür. Deməli, minliyin sayı 3-dürsə, mən minliyə 3 yazacağam. Daha sonra yüzlüyə baxıram ki, yüzlükdə 5-i 5 yazmış oluruq. Onluqda yoxdur. Yoxduru riyazi e, olaraq 0-lan ifadə edirik. 0 yazırıq. Təhlikdə də 4-ü dördü 4 yazmış oluruq. Deməli ədəd necə oldu? 3504 olmuş oldu. Bunu sözlə, rəqəmlə yazdıkmı? Sözlə yazmağımızı istəyir. Sözlə yazanda s hərfi yazıram. Necə yazırdı? Yazıq 3 min Bax, hər dediyimiz sözü ayrı-ayrıqda yazır. Götürüb bir yerdə 3000 sözünü birləşdirmiş. 3000 500 5 100 4 Heç bir sözü bir-birinə birləşdirmirik. Dədiyimiz hər bir sözü ayrı-ayrı da yazırıq. Açıq şəkildə A hərfi yazırıq. Açıq şəkildə 3-ün qiyməti, açıq şəkildə yazılışı nədir? Bu o deməkdir ki, ədədin mərtəbə qiymətlərinin cəmi şəklində yazılışıdır. Yəni 3-ün qiyməti 3000 üstəcə 5-in qiyməti 500, üstəcə 0-ın qiyməti 0 olduğuna görə yazmırıq. 4-ün qiyməti də 4. Yəni 3000 + 500-də 4 şəklində yazmış oluruq. Birinci ədədlə bitirdik. Sonusunu da yazaq. Məncə artıq burada çətinliyiniz olmayacaq. Yenidə rəqəmlə yazmış oluruq. Minliklərin sayı 3-dür. 3 üç yazırıq. Yüzlüklərin sayı 0-dır. 0 sıfır yazdıq. Onluqların sayına baxırıq. 6-dır. Altı 6 yazırıq. Təkliklərin sayı da 0-dır saxladıq. Sözlə yazmış oluruqsa, yazırıq 3 min biraz aralı yazmışam ki, birləşmiş kimi ouldu. 3060. 3060. Söz bitdi, getdi. Sözlə də yazdıq, bir də açıq şəkildə yazmış oluruq ki, bu da nə olarax? Yazırıq 3000 + 60. Bu qədər sadə. Tapşırıq 2-yə baxırıq. 2 dənəsini, yəni artıq e, bu nümunələrdən istifadə edib, digər ikisini də yazarsınız. Əgər bütün tapşırıqların izahını istəyirsinizsə, mətte çalışmalar kitabında tamamının izahını yazmaq mümkün deyil. Hətta burada e, çalışmalar var ki, bir çalışmanı yazmaq üçün sona qədər davam etmiş olsaq, mən qaydasım deyəcəm sizə. Sona qədər yazsaq 1 saat vaxt aparacağıq. Ona görə də ə, bəzi çalışmalar var ki, yazılma qaydasına siz öyrənmək üçün bura baxırsınız. Ən pis xəstəliyi köçürməkdir. Köçürmək üçün bura baxmayın. Baxırsız, necə yazıldığına diqqət eləyirsiniz, daha öncə özünüz yazmağa çalışırsınız. Öz bildiyiniz yolla, mənim yazdığım yolu Yenisiz müqayisə aparırsınız. Görün harda səhv etmişsiz, bəlkə düz yazmısınız, bəlkə mən səhv etmişəm. Və yaxud öz fikrində israrlısınızsa, aşağıda qeyd olunmuş nömrə ilə 051 516 6093 nömrəsi ilə əlaqə saxlayıb fikrinizi deyə bilərsiniz. Mənim belə bir ə, bu cür başa düşürəm. Siz orada o cür demisiniz. Şəklini atırsınız da mənə deyəndə mən indi nə bilim bu 100 dənə izahın içində hansı izahdan danışırsınız? Haranı deyirsizsə, həmin yerin şəklini atırsız WhatsApp-a və mən ə, Baxaram, ola bilər ki, diqqətsiz olmuşam, hardasa yanlışlığa yol vermiş olaraq olmuşamsa, daha açıq ə, açıqlama vermiş olaram. Çünki insan övladıyıq. Həm bu kitabın özünün yazılışında belə səhflər var, digər izən əşyaların da səhfləri var. Yəni bu səhflərin insanda olması, yazarkən bəzən tələsik texniki qüsurların olması qaçılmazdır. Diqqətli olarsınız. 2-yə baxırıq. Yazın ki, qanla uyğunluğu müəyyən edin və boş yerlərə uyğun ədədləri yazın. Qanla uyğunluq nədir? Yəni hansı qanla uyğunluqla artır, yəni hansı ardıcıllıqla davam etmiş olub? Ya artan olacaq, ya azalan olmuş olacaq. Yəni hər sonrakı özündən əvvəlkindən eyni vahid böyük ola bilər və ya hələ eyni dəfə böyük və ya kiçik ola bilər. Bu cür e qanla uyğunluğu müəyyən etmiş oluruq. Baxırıq birincisinə. 2833, daha sonra 2834, 2835. Baxırıq ki, 1 vahidi art-artı davam edib. Deməli biz növbəti nə yazarıq? 2836, 2836. Növbəti olacaq 2837, 2838. Bitti bundan getdi. İkincisinə baxaraq. Yəni 3103, 3113. 3123. Artıq onluqlar burada dəyişib, deməli 10 vahid artar-artı davam edib və yazırıq növbəti olacaq 3133. 3143. 3153. Üçüncüsünə baxırıq. 5902, 5802, 5702. Burada nədir? Əlbəttə ki, azalıb. Hansıları azalıb? 100 düş mərtəbəə aiddir. 9dur, burada olub 8, burada olub 7. Demə 100 vahid azalı-azal davam elib və biz növbətini yazırıq. Yəni 1 yüzlüyü də yüzlü 1 vahidə keçirir, olacaq 5602. 5000 502 və 5000 402. Yerləşmədiyini görürəm, biraz aralı yazdım. 4-cü sonuna baxırıq ki, 1700, 2700, 3700. Burada minliklərin dəyişdiyini görürük və artı arta davam edib növbəti olacaq 4700, 5700 və 6700. Bu qədər davam edirik 3 nömrəni tapşırıqdan. Yazır ki, boş xanlara uyğun ədədləri müəyyən edin. Birincisinə baxırıq, yazıb ki, 3740. 2000-lik neçə onluq olacaq? Burada neçədən əminlik var? Baxırıq ki, 3 dənə minlik var. Deməli, bir dənə minliyin tamamını onluğa çeviririk. 1 minlikdə Nisbətən 10 onluq var. 100 dənə onluq var. 100 onluq orada var. Burada da 70 bax təhliyi çıxırıq. 74 dənə də onluq burada var. Nə oldu? Deməli 174 onluq olmuş olacaq. 174 onluq. Diqqətli olağa. Bax bir daha deyirəm. 3 dənə minlik var. 2000-dini yazıb bura. 1000-lik qalıb. 1000-lik neçə onluqdur? Bəli, 1000-lik 100 dənə onluqdur qab artıq 1000-liklə qutardıq. Qaldı 740. 740-ın içində neçədən o onluq var? Onluq deyirsə mən təhlin üstünə bir xətt çəkirəm. Yerdə nə qaldı? 74. Deməli 74 dənə onluq var. O da 100 dənə oldu 174 onluq. 6000. 6000 min neçə minlikdir? 6000-də neçədən? Bax minlik deyirsə yüzlüyə qədərin üstünə xətt çəkirik. Oldu 6. Deməli nə olacaq? 6000-lik var. Zaten də adından da məlumdur. 3708 2000-lik 8 təhlil. Deməli bu 8 təhlil getdi. 2000-lik yazılıb, burada 3000-lik də axıb. Bir dənə minlik qalıb. O minliyi yüzlüklə. Burada mü yüzlük yazaram. 1000-lik 10 dənə yüzlükdür. Əla. Özümüz üçün qrafda edədik. Burada neçə dənə yüzlük var? Yüzlükdirsə onluğun üstünə də xətt çəkdik. 7 içisi də zaten yazılıb. 7 dənə yüzlük. O da 10 dənə ilə nəhsə 17 dənə yüzlük. Davam edirik. Bir dənə buranı Sələdici 4-ə baxırıq. Yazır 6700 bərabərdir. 4000-lik neçə yüzlük? Axı burada 6 dənə minlik vardı. 4 dənə minlik getdisə neçə minlik qalıb? 2000-lik qalıb. 2000-lik yüzlükə çevilsək 20 dənə. Hər yüzlük 10 dənə, hər minlik 10 dənə yüzlükdür. 2 dənə minlik olar 20 dənə yüzlük. Burda da yüzlükdirsə xətt çəkirik onluq və təklik üstünə 7 dənə də burada qalıb üstünə də o 7-ni gəlsək olacaq nəcisə 27. Deməli burada 27-dən yüzlük var. 3916 2 minlik getdi burada 1 qaldı. Və 6 təklik burada 6 təklikə getdi bura yazıblar. Bizdən onluq istəyir. 91 onluğa qədər 91 onluq burada var. Bu bir dənə minlikdə neçə dənə var? Bir dənə minlikdə 100 dənə var, müəllim. 100 dənə onluq O da 91 dənə 10luq bərabərdir neçə eləcək 191 dənə. Bura yazırıq 191. 5047. 4000. 5 getdi, burada qaldı 1 dənə. 5 dənə da 4-ü getdi, 1 dənə qaldı. Təhliklər də yoxdur. Təhri e, yüzlük bizdən istəyir. Yüzlüyü artıq bu minliyi necə edək? Çevirərik yüzlüyə. Tamam mı? Yüzlüyə çevirəcükü çünki burada yüzlüyün sağ bir dənə minlik 10 dənə yüzlük. Deməli bura nə yazırıq? 10 dənə 100lük yaz. 100lükdə qutardım mı? Qaldı burada təhlilə. Burada nə qalıb? 47. Mən sıfıra qədər yazdım, 100yə qədər yazılıb. 47 qalıb. Bu 47-nin tamamını təhliliyə çevirərik. 47dirsə, deməli 47-nin içində 47 dənə təhlil var. Ona görə də 47 yazmış olur. Çünki 1 onluq 10 təhlilçdir. 4 dənə onluq var, 40 dənə təhlilçi, o da 7 dənə 47 dənə təhlil etmiş oldu. Ümumiyyətlə istənilən bir ədəd neçədirsə, o qədər də olur təhlili. Məsələn də ki 6 6735-də. 6735-də 6735 dənə təhrik var. Tamamı qədər təhrik var. Neçədənə onluq var? Onluq deyirsə mən təhlin üstünə xətt çəkirəm. Deyirəm burda 673 dənə onluq var. Neçə dənə yüzlük var? Yüzlük deyirsə artıq onluğun üstünə də xətt çəkirəm. Deyirəm 67 dənə yüzlük var. Neçə dənə minlik var? Deyirəm ki 6 dənə minlik var və birdən bizə desək ki, neçə 10 minlik var? 0 dənə 10 minlik var. 10 minin yoxdur. Yəni olmadığına görə, yəni biz 0-ı da qabağa yazmırıqdı. Neçə 10 minlik var? Gələcəkdi bunu. İnşallah ki, daha ətraflı danışarıq. Diqqətli olun. Bir daha deyirəm. Ən müəşəmməl şəkildə 4-cü sinifi bitirməyinizi istəyirsinizsə, lise hazırlığı istəyirsinizsə bizə müraciət eləyin. Həm riyaziyyat, həm Azərbaycan dili, həm məntiq, hər biri var. İstənilən qrupa daxil olursunuz riyaziyyat müəllimi mənəm, məntiq müəllimi də özüm dərsliyəm, Azərbaycan dili ən mükəmməl şəkildə yüksək ixtisaslı Azərbaycan dili və ədəbiyyat müəllimidir. Sizin istəklərinizə uyğun olaraq hazırlıq keçəcək. Davam edək 4 nömrəli tapşırıqla. Yazıq üç rəqəmli ədədləri pozulmuş rəqəmlərini boş xanaya yazın. Ən azı 2 variant söyləyin. Yazın, söyləyin. Tamam. Ən azı 2 dənəsi. Müqayisədir. Yazıb ki, birinci tərəf kiçikdir ikinci tərəfdən. Yəni 758-dən 7580 kiçiksə, deməli burada mən 5-dən kiçik yazmalıyam. 4 yaza bilərəm, 3 yaza bilərəm. Ən azı ki, hətta 2 yaza bilərəm, 1 yaza bilərəm, 0 yaza bilərəm. Yəni 4-dən kiçik istənilən bir ədədi yaza bilərəm. 4, daha doğrusu 5-dən kiçik. 4 və 4-dən kiçik. 4-də yazdım, məsələn 3-də yazdım, 1-də yazdım, fərq etməz daha sonra bərabər işarəsi qoyubsa 53-dür. 2 dənə variant burada bizdən istəyir. Mən bura neçə yazıram? Bura 3 mütləq yazmalıyam. Burada 2 yazdımsa, burada da 2 yazaram. Məsələn deyək, bura ə, 8 yazdımsa, burada da 8 yaza bilərəm. Yəni hər hansı birini yazsam, burdakı ilə burdakını eyniləşdirib daha sonra da 2 dənə variant. Birində nə oldu? 8, məsələn 853, 853. Burada oldu neçə? Məsələn deyək ki, 200 53 burada da oldu 253. Yəni 2 yazdım bu xanalara sağalasa 2 dənə istəyirdi bizdən. Daha sonra baxırıq ki, birinci tərəf böyükdür ikinci tərəfdən 67, burada 67. Deməli mən böyük olması üçün bura 4-dən böyük yazmalıyam, 5 yazmalıyam və ya da 6 yazmalıyam, 7 yazmalıyam və s. belə axır böyükün. Yəni 5 və 5-dən böyükün yaza bilərəm. Birinci tərəf kiçikdir ikinci tərəfdən. 28 burada 287, yəni 280 neçə olmalıdı ki, kiçik olsun. 7-dən kiçik olmalıdı, 6 olacaq, 5 olacaq, 4 olacaq və 0-a qədər istənilən biri ola bilər. Bərabərdir. Deməli, burada 6-dırsa, mən də bura 6 yazmalıyam. 446. Deməli, nə oldu? Burada mən 5 yazdım, burada da 5 yaza bilərəm. Burada 4-ü yazmamışam, aha, 4 yazım. Bura məsələn 8 yazdım, 846 bura nə oca 846. 4 dən 6 dəyişmir amma, yəni beləliklə onluqla təhrinin yeri dəyişməyəcək. Ə, ə, rəqəmi dəyişməyəcək amma yüzlüyü müxtəlif rəqəmlər yaza bilərik. 6-ya baxırıq, yazır ki 390 neçədirsə 390 4-dən böyükdür. Böyük olduğuna görə 4-dən böyük olması üçün bura 5 olmalıdır, 6 olmalıdır, 7, 8, 9-a qədər. 84, yəni neçə neçə 184-dür? Kiçikdir 584-dən, kiçik isə 484, 384 və s. və ilə axır. 845-dən böyükdür. 845-dən böyük olduğuna görə, yəni burada 4-dürsə 4 deyil, 5 olacaq. Davam Elias növbəsi tapşırığı 5-lə. Görə 5-də nə yazır? Yazır ki, ədədləri sıralayın. Biz sıralama haqqında danışmışdıq. Deyildik ki, sıralama nədir? Yəni artan, böyükdən kiçiyə və ya da kiçikdən böyüyə. Yəni artan deyiriksə, deməli birinci kiçiyini yazmalıyıq, ondan sonra artırara-artıra -artıra davam etməliyik. Bəs azalan deyirsə, azalan nədir? Azaldarıq. Yəni necə edəyərik ki, azaldaq? Birinci böyüyünü yazmalıyam ki, ədədin böyüyünü yazaram, ondan sonra ondan kiçiyini yazmış olacam. Əla. Bizdən nə? Nə istəyir? Artan sırayla və azalan sırayla istəyir. Artan sırayı istəyirsə, deməli mən kiçikdən başlayacağam. Birincisində ədədlərə baxıram ki, 374, 289, 401. Artan yazırıqsa, bunların içində ən kiçik. Hər ikisi hər üçü 3 üç rəqəmlidir. Ən kiçisi yüzlük mərtəbəsi 2 olan 289. Daha sonra 374 və 401. Bir də sonuncu yazım çünki bilirəm ki bu mövzu sizə çətin olmayacaq. Yenə də bax bu dördün üstündə də nə edirik? Ən kiçiyini birinci yazmaq. Kiçikdən böyüyə. Hansıdır burada? 322-dən kiçisi. 322-ni yazdıq. Daha sonra nə gəlir? 543, 543. Daha sonra 652, 652. Bitdi getdi. Azalan sırayla istəyir. Bunu xətcək azalan sıran yazırıq. 5-də 5-i yazaq, bir də 8-i yazaraq. Yazır ki 823 929 616. Azalan deyirsə mən ən böyüyünü birinci yazmalıyam. Nəçi olacaq? 924-dür burada. 924-ü yazıram. Daha sonra 823 və 616. 8-ə baxırıq. 8-insində də yenə də 3 dənə ədəd var. 287, 357, 222. Bunların içində ən böyüyü 357-dir. Yazırıq 357. Daha sonra 287 və 222 ən kiçiyində son ver. Yəni azalan deyiriksə, azalanı ən sonda yaz. Yəni az olanı ən sona saxlayırıq. Azaldı-azalda davam edirik də belə deyək. Bu qədər. Növbəti tapşırıq 6-ya baxaq görə 6-da nə yazır? Bu e, mövzu, yəni yada sal mövzusu bir səhifədən ibarətdir. Amma e, növbəti mövzular 2, 3 səhifə, belə bu cür çalışmaların sayı çox ola bilər. 6-da yazır ki 327 kiçikdir kvadrat, kvadrat kiçik 355, bu da kiçikdir 401, bu da kiçikdir üçbucaq, üçbucaq da kiçikdir 427 sıralamasında. Kvadrat və üçbucağa uyğun ən kiçik ədədləri müəyyən edin. Bu ədədlərlə 319 və 399 ədədlərini artan sırayla düzün. Tamam. Birincisinə baxaq. İçəncə kvadratə baxırıq ki, neçə? Ən kiçiyini yazmalıyıq bura. Ən kiçiyi olsa da, bu kvadrat 327-dən böyükdür. 327-dən böyük olan ilk ədədi yazırıq. Yəni bir vahid böyük. Çünki ki, kiçiyini istiraxı. Mən iki vahid olsa, deməli bundan bir dənə də hələ 327-nin o ədəd arasında bir dənə ədəd olacaq. Olmamalıdır. Yəni kvadratın yerinə elə bir ədəd yazma. Sadəcə 327-dən bir vahid böyük olsun. Bu da neçə olacaq? 328. Tək edəd sad demir, yəni ə, istəmədi. Təşdə də deyə bilərdi bu arada. Heç bir sadə ən kiçik ədədi yazılır. Bəs üçbucağın yerinə nə yazacam? Üçbucağın yerinə də ən kiçiyini yazmalıyam. 401-dən böyük olmalıdır. Nəsi olacaq? 402 olacaq. Bu qədər sadə. Sonra deyir ki, bu ədədləri 319 və 399-dan artan sıra. Artan sırayla yazaramsa nə edəcəm? Kiçikdən, məsələn, üçbucağa uyğun olaraq 319 yazaraq 319. Daha sonra əslində artan sıra bu cür yazmalıyıq da. Bundan böyük hansı olacaq? 328 və bundan da böyük 399. Növbəti e, 402-yə aid olan yenə də 319. Yox, 319 nədir? 319, hə, düzdür, 319dur. E, 399 ve en büyüğü burada 400 içeri. İçinsinde de aynı gayda yazıp 529 kiçikti ulduz. Bu da kiçikti 543, bu da 555, bu da kiçikti. Neydi bu? Neyse aşağı çiledi ne de aydı yani ki bilmeyi olmur PDF'te tam görünmür. Bu da kiçikti 570 sıralamasında ulduz ve ayın e, ay değil. Ay, olmazdı bu. Kürəyə, kürə olsun. Kürəyə uyğun ən böyük ədədləri müəyyən edin. Bu ədədlərlə 532 və 566 ədədlərini azalan sırayla düzün. Ən böyüyünü yazmalıyam. Ən böyüyü nə olacaq? 543-ün ulduzun yerinə yazılacaq. Ən böyük ədəd 543-dən 1 vahid kiçik olmalı. 543-dən 1 vahid kiçik ulduzun yerinə hansı ədəd olacaq? 542 olacaq. Çürə də 577-dən kiçikdir. Deməli mən 577-dən kiçik 1 vahid kiçik kürəni yerinə yazaram ki, bu da bərabərdir 576 olacaq. Nə hansı azalan sırayla deyir? Azalan deyirsə, yuxarıda da azalanı istirdi, artan istirdi. Aha. Azalan sırayla deyirsə, böyükdən kiçiyə yazmış olar. Onda 532-nə 566. Mən deməli 566 1-ci yazmış. 566. Sonra olacaq 542 yəni böyükdür 542-dən. Bu da böyükdür 532-də, 532. 576 isə bunların həm 532-dən, həm də 566-dan böyük olduğuna görə 576. Daha sonra böyükdür 566-dan. Bu da böyükdür 532-dən. Bitdi, bunu da yazmış olduq. 7-yə baxırıq. Qarşı ədədləri yuvarlaqlaşdırın. Yuvarlaqlaşdırma haqqında danışmışdıq dedi ki yuvarlaqlaşdırma zamanı yuvarlaqlaşdırması tələb olunan mərtəbədən öncəki mərtəbədə, yəni kiçik mərtəbədə duran rəqəm əhəmiylidir. 0-dan 5-ə qədər 4-ə qədər baxdır. 0-dan 4-ə qədər olarsa, yuvarlaqlaşdırması tələb olunan mərtəbədəki rəqəm olduğu kimi qalacaq. Yox əgər ki 5 və ya 5-dən böyük olarsa, hansı mərtəbəyə qədər yuvarlaqlaşdırıqsa deyirik həmin mərtəbədə duran rəqəmi 1 vahid böyüdərik. Məsələn deyək ki 352 birinci onluqlara qədər. Onluq mərtəbəsi, yəni altdan xətt çəkdirsək ki, çəkməsə də olar. Yəni çəkmək vacib deyil, amma çəkirik ki, birəki hansı mərtəbəyə qədər? Yuvarlaqlaşdırma işarəsi dalğalı bərabərliyi. 5 yəni onluqdan kiçik mərtəbədə 2 olduğuna görə bizə yaxud 4-ə qədər olarsa bu hansı ki, onluq mərtəbəsini yuvarlaqlaşdırırıq onluqlara qədər. Onluqdakı rəqəm olduğu kimi qalır. Ona görə də 35 olduğu kimi yazırıq, içində sıfırla əvəz etmiş oluruq. 436. 436. Onluğa qədər yuvarlaqlaşdırırıq. Onluqdan kiçik mərtəbədə 6 olduğuna görə deməli onluqdakı rəqəm 1 vahid böyüyəcək. Əslində onluqdakı rəqəm yox ha. Onluğa qədər rəqəmlərin ifadə etdiyi dəyər, yəni 43 1 vahid böyüyür, o da necə 44. Altında sıfırla əvəz edirik. Daha sonra 57. 57. Yə, təhlikədə 7 olduğuna görə onluqdakı rəqəm 1 vahid böyəcə olacaq, necə? 60 olmuş olacaq. Yəni 6 olacaq 7-də 0-la əvəz edirik. 344. 344. Onluqdan kiçik mərtəbədə 4 olduğuna görə onluğa qədər, yəni 34 olduğu kimi qalacaq. Kiçik mərtəbədə 0-la əvəz olunur, 63. Burada da təhlikədə 3 olduğuna görə 6 olduğu kimi qalacaq, 0 olmuş oldu. Kəsiriç 2-yə Kiçikə 100 dişlərə qədər burada yuvarlaqlaşdırmaq istəyir. 628. 100-yə qədərdirsə, artıq onluq mərtəbəsində duran rəqəm bizim üçün əhəmilidir. Onluqdakı rəqəm 4-ə qədər olarsa, 0-dan 4-ə qədər olarsa, deməli 100-lükdə, yəni 100-üşlərə qədər yuvarlaqlaşdırsa, yuvarlaqlaşdırmız mərtəbədəki rəqəm olduğu kimi qalacaq. Yəni 100-lük mərtəbəsindəki 6 olduğu kimi qalacaq. Kiçik mərtəbələr 0-la əvəz olunur. 700 7. Onluqda 0 olduğuna görə 700 olmuş oldu. 358, 358. Onluqda 5 olduğuna görə yüzlük mərtəbəsindəki 3 böyüyəcək, 4 olacaq oldu 400. 283, 283. Onluqda 8 olduğuna görə yüzlükdəki 2 böyüyəcək, 1 vahid olacaq 3. Digərlərdə 0-la əvəz olundu 446 və burada da yüzlük mərtəbəsindən kiçik mərtəbədə 4 olduğuna görə yüzlükdəki 4 olduğu kimi qalsın, digərləri sıfırla əvəz oldu oldu 400. 5-ə 5-nə də 8-ə baxırıq. Yazın ki 2, 5, 6 rəqəmlərindən bir dəfə istifadə etməklə mümkün üç rəqəmli ədədləri yazın. Bu ədədləri yüzlüklərə qədər yuvarlaqlaşdırın. İlk öncə ardıcılıqla yazmış olaram. Nizə yazırıq aldı, yəni kiçikdən böyüyə də e, 256, 256. Daha sonra 265. 2 ilə başladı yazdıq. 2 dəfə 2, 2 dəfə 5 oldu. 562, 526. Sonra da 6 ilə 652 və 625. Han nisiyə qədər yüzlüklərə qədər deyir. Yüzlük mərtəbəsinin ikili onluq mərtəbəsi 5 olduğuna görə 21 vahid böləcək. Onda nəhsə 300. Daha sonra bu da 6dır, bu da 300 olacaq. Burda da 562-də onluqda 6 olduğuna görə 51 vahid böləcək. 600. 526-da onluqda 2 olduğuna görə 5 olduğu kimi qalacaq. Ocaq. 500. 652-də onluqda 5 olduğuna görə 61 vahid beləcə olar 700 və 625-də də onluqda 2 olduğuna görə 600 olduğu kimi qalacaq. 6 olduğu kimi qalacaq 600. Bu qədər. Növbəti mövzumuz çox rəqəmli ədədlər. Artıq yeni mövzudu 4-cü sinifə aid olacaq. Çox rəqəmli ədədlər haqqında yetərincə dərsliqdə, iş dəftərlərində, izən əşrəyatında, digər kitablarda danışmışıq. İzləyin. Çalışmaların izahı olacaq. Ən mükəmməl şəkildə izahlar olunacaq, amma videonu bəyənirsiniz, ətrafınızdakılarla paylaşırsınız. Mən də sizin üçün videoların tamamını hazırlayacam. Sağ olun, hələlik.